Salam hörmətli YouTube və TikTok izləyiciləri, axşamınız xeyir, sizləri xoş gördük. Bura Gəncə şəhərdir. Gəncə şəhərində Avtozavod qəsəbəsində təcili olaraq 4 sot torpaq sahəsi satılır, 16'nın 25'ədir. Gördüyünüz kimi 2 maşın çaydaşı var, qiyməti 8500 manatdır. Qiymətində bir balaca razılaşma olmalıdır. Hal-hazırda həmin torpaq sahəsinin ətrafını görürsünüz. Eyni zamanda gördüyünüz kimi, yəni ətrafda çoxlu sayda yaşayış var. Yəni bu olan küçənin qarşı tərəfində, torpağın qarşı tərəfində uzun müddətli yaşayış var. Deməli bu torpaq sahəsi Avtozavod yolunda olan Oba Marketdən, yəni birinci Oba Marketdən siftaparı olan Oba Marketi deyirəm. Bura olan məsafə təxminən 500-600 metrdir. Yenə təkrar edirəm, qiyməti 8500 manatdır. Torpaq tökmə deyil. Hal-hazırda yenidən deməli torpağın ərazisini göstərirəm. Gördüyünüz kimi, yəni qarşıda həm yaşayış var, həm hal-hazırda tikintilər gedir, yəni evin tikintiləri. Bax belə, sizlərə uğurlar.